Salam əleykum, hamımızı xoş gördük. Bütün izləyiciləri, hamıya salamlar. Yenə sizinlə gəldi Kamil, balıqçı Kamil. Mən də gəl bu gün də çalışacağam maraqlı bir veriliş hazırlayım, çəkiliş eləyim. Mənə də gəl maraqlı olar, bəlkə uzun oldu. Burada həm yem düzəltmişəm, öz yemimi. Fikrim var, reklam eləyim, görüm necə olar. Yoxlayım, özüm düzəltdiyim yemdir, fikirləşib görək nə olur. Yəni, nəticəni görəcəyik, siz də görəcəksiniz, mən də görəcəyəm inşallah. Bütün abunəçilərə çox sağ olun, dəstək olursunuz. Abunəçilərin sayı artdıqca, yəni həvəs də artır. Deməli, çəkdiklərim video boşa getmir. Bəyənirsiniz, like edirsiniz. Hər şeyə görə təşəkkürümü bildirirəm, çox sağ olun. Dediyim kimi, ola bilsin biraz uzun video oldu. Mənə də gəlib darıxmaqsınız, çalışacağam darıxdırıcı olmasın sizin üçün. Bildiklərimi yenə də paylaşacağam. Nə bilirəm, sizə də hamısını deyəcəm. Görüşəcəm sizinlə. Hələlik baxmağa davam ediyor. Hə, deməli, bax, bu qədər şeyi hamısını yer-beyir eləməliyəm. Birinci bunları gələn kimi qoyuram. Yerini təyin elədim. Yemimiz də hazır. İndi hamısını düzüb qoşacağıq. Bir-bir göstərəcəm. Proses necə gedir. Oradan maşın yolundan ayaqla gəldim. Taksi ilə düşüb ayaqla gəlirəm. Baxmayaraq ayın 19-udur. Hava çox gözəldir. Oktyabr 19-u. Suyun üzünə baxın necə qaynayır. Balıqlar bu günləri hava onlar üçün yaxşıdır. Ümid edirəm bu gün çoxlu balıq tutarıq. Mənə gəlir 2 gündür hava istidir, yəni yaxşıdır. Cənub küləyidir. Ümumiyyətlə cənub küləyində çalışın balığa gəlin. Bir gün olsun, ikinci gün əla olacaq. Yəni bu göldən gedir söhbət. O da rusunu qazandı bu günlər. Bax gelməsin, baxaq, yavaş-yavaş düzəldi, hamısını biz də ataq. Başım necə qarışıbsa, bunları düzəldirəm. Bir də görürəm gəlib çıxıb eləyəndə. Ay salam aleyküm, sabah xeyirli olsun. Nə olmuşdu? Sən inanırsan saat 6, 7-nin yarısına qoymuşam. Çaşmışam 7-nin yarısına. Hə, 6-ın yarısına qoymaqdan. Mən zəng elədim, doğuzdum səni. Şöyle yemədim vallahi elə tramı. Yox, səhv qoymuşam da saatı. Hə, can sağ olsun. Heç hələ ki heç yetirməmişəm, hələ ki balıqlar buradadır. İnşallah. Hə. Yürə, nə bilim nəsə yadından çıxır eləyir. Hər şeyimiz var inşallah. Çayımız, qəndimiz, yeməyimiz. Hər şey var. Uğurlar, sən hazırla yavaş-yavaş, sonra görüşərik tamaşaçılarla. Düzəldir yavaş-yavaş. Bu da onun. Bizim də stolumuz hazır. Bunu da aldıq da, xeyirli olsun. 1, 2, 3, 4 dənə atacaq. Hazırlıq gedir. Hə, Şən müəllim. Zapravit eləyirik. Zapravit eləyirsən. Bir tərəfini düzəltdik, bir tərəfini. İki tərəfini də yapışdırdın gəldi. Belə deyirəm ki, soxulcan yolda bir-birinə ilişməsin, düşməsin, xarab olmasın. Sonra düşür də yavaş. Dalinə atanda, dalinə, saçaq eləyirsən. Hə, dalinə atanda belə də ki, soxulcan xarab olur çox vaxt görürsən. Öz düzəltdin yemdir? Hə, yem qəşəkdir. Sarımsaqlıdır, superdir. Sən sadə. Bura sarımsaqlı. Nə qədər başqasından atmışam, şey eləmir. Effekti olmur. Əlbəttə öz düzəltdin yemdən yaxşıdır. Sarımsaq. Hə, bəli. Nəzərə alsaq da hava da soğuyub, su soğuyub. Xeyirli olsun. Sağ ol. Hə, salam əleykum. Hamının sabahı xeyir olsun. Tezdəndir. Sabahınız xeyir olsun. Gəlmişik görək nə qayırıq. Atmışıq. Yaxşı hava var. Pis deyil hava. Yemlə, soxulcanla atmışıq. Görək nətər olur. Bir də Şahlar adında mənə yazıb, çox sağ olsun. Şahlar, buradan sənə salam deyirəm. Hə, YouTube-da izləyicidir. Hə, YouTube-da izləyicidir, sağ olsun. Bizə balet eləyir. Allah kömək olsun. Sağ olsun. Hə, bütün balıqçılara arzulayıram qəşəng istirahət, balıq tutmaq. Hə, belə, bu qədər. Ümumiyyətlə belə indi hələ ki atdıq hamısını, gözləyirik indi. Yarım saat olar atmışıq. Sakitçilikdir, biraz söhbət eləyək. Deməli, qış vaxtı deyəndə soyuq hava soyudu, istilər getdi. Balıq çox vaxtı qamışlıqdan çəkilir. Yəni ora dayaz olduğuna görə bəlkə ara bir su yaxşı qızsa qırağa gəlir. Amma dayanamıram, 16 dərəcəyə düşüb su. Çalışır balıq dərin yerlərə gedir göldə. Yəni ki, o dərin yer isti olur ondan sonra, komfortlu olur. Amma əvvəl kimi belə aqressiv olmurlar da, yemək zat çox yemirlər, tərpənmirlər. Yəni ona görə suyun dərinliyindən yer tapırlar orada, sakit dayanırlar. Çalışın yem istifadə eləməkdə, yəni Mustafası nədir? Qırmağa ücə də qağıdalı, nə bilim, belə çörək zad yox. Canlı yem qoyun. Yəni soxulcandır, krevetkadır, bax belə yemlər qoyun ki, onlar qışa hazırlıq gedir. Balıqlarda instinkt yaranır ki, havalar soyuyub, mən yemək yeyib özümü qışa saxlamalıyam. Yəni belə loru dildə desək. Ona görə çalışın yemlərdə qağıdalı zad azaldım biraz. İndi baxır havanın temperaturu hələ ki bizdə də soyuyub bizə. Bakıda məsələn soyuyur hal-hazırda. Çalışırıq, atırıq, dərin yer var, ortada biraz tanıyırıq da, çox gəlmişik bura, haradır. Biz çalışırıq ora ataq. Belə hələlik məlumatı verim, sonra baxaq görək nə oldu işimiz. Vurmağı çəkə bilmədim, yaxşı vurdu. Elşənə söz vermişəm, hər dəfə çıxardanda tərəzini getirmişəm bir dəfə. Dururam ayağa. Var. Gələn kimi tutdu da. Məndən sonra gəldi maşallah. Halal olsun. Uzaq atmaq belədir də. Soxulcan da öz sözünü göstərir də. Yem. Hamısı. Bəh, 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 bəh. Getirək, çəkicik onu. Qəşəng. Ağırdı gəlsin. Yaz işte. Çox qəşəng. Əlimi də tuturam. Bax, yedə bax, bax, yedə bax. 1, 2, 3, 400-dən yuxarıdır. Mən sənə deyim də, 480. 480. 480. Əla. Deməli, Elşən də gördünüz də, qəşəng karas çıxdı. İndi mən də ümid edirəm, məndə də ola bilsin, vursun. İndi məndə qağıdaldır. Çoxu deyəcək ki, niyə Elşəndən soxulcan alıb eləmirsən? Soxulcan elədir ki, qurddur, özü üçün getirib. Yəni, çoxu başa düşmür ki, soxulcan verməyəndə inciyirlər. Bax, tutaq ki, mən götürdüm, 2 dənə aldım, 3 dənə aldım ondan. Hə, bir dəfə atdım, 2 dəfə atdım, tutdum balıq. Sonra axşama kimi buzdayıq da. O da yığıb özü üçün. Gördünüz də qırmağa neçə keçirdi. 4 dənə də spinning var. Yəni, mən bu adama desəm ki, mənə də verəcək, problem yoxdur. Amma özü qalacaq balıqda yarımsız. Yəni, çox vaxtı insanlar bir-birindən inciyir ki, niyə qurt vermir mənə istəyəndə gizlədirlər, ya bir dənə söz deyirlər, hələ bir söz deyir. Səbəbi budur uşaqlar. Yəni, gəlirsiniz balığa, mən gəlmişəm, bilirəm ki, yoxumdur, məcburam qağdalı ilə oturacaq. Yox, bilirsən ki, hamı bilir ki, balıq gəlir bu saat qurta, krevetkaya, al gəl, tut da sən də. Yəni, inciməyin bir-birinizdən. Balıq elə yerdir ki, balığa gələndə hamı belə zapasla gəlir də. Bir dəfə vuruşu çəkək, hər dəfə sübət eləmirik. Yaxşı vurdu, boşaltdı ha? Yox. Heç yox deyəsən. Ola, vurur. Vurur, balıq vurur, üstündədir. Görsənir. Götür, üstündədir. Çıxardım deyək. Ay sağ ol, başqaları kimi bax biz üstündən çıxardıb sonra götürürük balığı. Ses olmasın. Bir dəfə dalangdurun eləyəndə çəkəmirəm, çatdıramıram. Gəlir, gəlir. Yaxından çəkim onu necə. Bax, qəşəng üzlə, bax yuxarı ilə. Ay maşallah, baba. Bu da ikincisi. Tutur da bu kişi də. Neyini elə tutur da. Göz dəyməsin. Bu biraz balaca, haradasa hə, iki əl. O yaxşıdır da, iki əl də, əladır da. Bizdə toqa belə olur da. Gəl, hə, gəl. Halaldır, halaldır. Hamısını deyəcəm, mən sizi saxlayamıram. Deməli, Elşən uzağa atır. Elə eləyin ki, siz də uzağa atın, ortada haradasa. İstərsə, məşəmiz dərin yer olur da, gedir uzağa atın. İndi balıq indi uzaqdadır, çox qırağa gəlmir. Onu nəzərə alın, yəni bacardığınız qədər uzağa atmaq yaxşıdır, xeyir olar. Amma nə çəkir, balacadır? Heç olmaz abi. Nəyi balacadır? Ya boşalt da yana. Yox, götürün, qaçdırdı. Ucu tutdu da o, 415 yanında işıq. Amma indiki amma qaldırırsan bir dənə tezdən sıfırlayır. Bir dəfə vurdu, dayandı da, tərpənmədi. Deyir, hər ehtimala qarşı çıxardım, bəlkə soxulcanları yeyiblər. Var? Ha, qaşa. Ovuslardan biraz balacadır, amma gəldi yaxşıdır. 1, 2. Bu 5-i. Bu 5-inci. Ay maşallah, adı gəlsin, adı gəlsin. Deməli, Elşən bir saat yarımdır, qoyub orada qalıb. Nə vurur, nə bir şey, nə də boşaldı. Sesi də çıxmır. Gedib deyir ki, yemir. Qəşəngdir ya. Starajok qoysaydım bildirərdi. Hə, starajok bildirərdi. Əla, adı gəlsin. Qəşəng vurur. At onu setkaya tez ol. Bir də vurdu. Qismət eləmir maşallah. Bir də vursa ki, gəlin mən də tutum, çıxardım. Gəl, bax, birincidir. Gözləyirsən? Hə. Hə, vurur, üstündədir. Ha, belə, çıxard onu, səliqəli, qəşəng, səs-küy salmadan, rahat. Yoxsa başqaları kimi danqadırım. Çatdırmır, ey maşallah. Üstündədir. Üstündədir, görsəndir. Yox, buraxır. Hə, yox, bax. Amma bunun boyuna bax, vuruşuna bax. Qarasına çox səs eləyir. Hə, soxulcanla. Hə. Karas elə gelmir ya. Gir. Buradan boşaltdı. Təmiz hə. Bax. Starajok olsun yaxşı deyə. Necə? Hə, bir bax ki, hə, deyir, burada balıq yox da. Hə, mən də tək gəlsəydim, tutmasaydım, deyəcəkdim, burada balıq yoxdur. Daha demək ki, soxulcan lazımdır. Bir dənə qəşəng yem düzəltmək. Tut da balığı. Abi ya. Amma yemin qəşəngdir, qalır ha. Gec dağılır. Dırmağın ikisi də getdi. Hə, bırax getsin. Bundan da balıq olmaz. Nə getdi? Soxulcanda da bəzi problemlər olur. O nə problemlərdir? Yəni xırda hər dəfə balaca balıq da olsa vurur, nə bilim biraz qurt bilirsiniz də qırmaqdan biraz sallanan kimi, qırağa çıxan kimi dartırlar, tərpədirlər, edirlər. Əsas burada yem düzəldəsən. Yemi elə düzəldəsən ki, həmin o soxulcan hamısı atır da, yəni tuta bilmir. Elşən demişəm. Yəni yemi də elə düzəltməlisən ki, atdın, hə, o yemi gəlsin, cəlb eləsin, iyi, dadı, nə bilim, bəzi şeylər hamısı yemə gəlir, soxulcanı orada tapır. Yaxın pavadoqdur yemdən. Hə, o yaxın pavadoqda olanda o yem dağılır üstünə, onun yemi də yeyəndə soxulcanı da görür. 100%-dir. Mən tək soxulcanı atım, heç ömür boyu mən bir dənə şey tutam belə. O soxulcanı tapmaq çətindir. Yemi azaddır. Yemi 20 metrədən, 30 metrədən hiss eləyir, gəlir. Aydın oldu. Soxulcan elədir ki, gərək. Səhərdən oturmuşam Allahın olsun. Birinci dəfədir, iki dəfə dınq elədi, daha gözləmirəm. Görüm nə olacaq. Nə bilim, heç olmur. Ama da xərədir, hə? Heç nə yoxdur. Boş, boşuna. Belə. İşə çıxardı elə. Maşallah olsun. Sesi gəldi elə, yoxsa mən eşitmədim. Maşallah. Yaxşıdır. Vardı gəlsin. Dincəlirdi. Birdən ses gəldi. Məncə balıq olmalıdır. Baxaq. Bilinmir. Nə deyir bu? Hamısı dırınq şot yanır. Maraqlı bir şeydir. Demək olar ki, üçüncü dəfədir. Əməlli başlı vurur, sonra təzədən yanır. Çəkirsən, boş gəlir elə bir. Yox, bunda var nəsə. Əla. Sən yarattın bu günləri. Bu yarattın səni. Hə, çəkməyə ehtiyacı yoxdur, təxmin edirlər. Bu 3-400 var. Standartdır da hamısı elə. 400. Hə, bax. Bir dənə də bu vurdu. Dalbadal necə gedənə yaxın deyəsən, balıq gəlmək istəyir. Yox, yaman da. Necə mənim dağ-dalğa balıq düşür. Səhərdən oturmuşdum, bəkar yuxu tutmuşdu. Hə, var. Var, bax, balıqdır. Yaxşı, klok çıxması yaxşı. Peki, biraz qabağa gedim. Yox, yaxşı. Oy, oy, oy. Ay, maşallah. Ay, maşallah. Ha, indi başladı. Dediyim qağdalı yolmasına da gəlir. Deyir, budur qağdalı. ...460. Allah, yaxşıdır. Var ha deyəsən? Sesini də çıxar. Düşüb sesini də çıxarmır. Deyən görək. Ay maşallah, nə qədər atı bala bala. Nə qədər atı bala bala. Ha, getdi qırağa. Ay maşallah. Buna bax ya, yaxşıdır. Bovladır ya, görünən boydadır. Ha, gəladır. Ha? Bundan. Baxın bir dənə göstər, əlimlə göstərim. Buna bax ya, buna bax ya. 1, 2, ha. Gör nə qədər yaxdır. Getirib buraya, özü yaxına. Başın qarışıb söhbətə. Ha? Qəşəngdir, qəşəng. Elə ki, pis çıxmayıb. Mən də iki kolok çıxar. Ha, yox, o qədər getirməz yaxına. Peska təmiz boş idi. Nə qədər atım gəlib çıxmır, adamın ürəyi üzüldü. Gəl çıx da. Var, var. Əyri müyri gəlirsə nəsə var. Lobla. Qəşəng. Neçədir, yaxşıdır. Yaxşı. Sağ ol. Mən burada stolu zadı yığıram. Eşan birini də tutdu. Ay maşallah olsun da sayını itirdim mən də. Siz kim sahib bilmirəm də. Ağzına da qopmasın sonra. Bu da bizim bir yerdə tutduğumuz balıqlar. Bir yerdə deyəndə ikisini mən tutdum da elə bir. Qalanı da siz saydınız nə qədər. Mən də sayacağım sonra videonun axırında. Maşallah olsun. Hə, əladır. Ay gör nə qədər də. Dolu. Bir dənə çəkiciyə görə nə qədərdir. Gəl bir dənə çəkin, bir dənə belə. Dəmir olar da bir 200 qram. Hə, olsun 200 qram. Olsun 200 qram. 4 kilo 800. 35. 4 kilo yarım da. Hə. 4 kilo yarım. Hə, işte bugünümüz də belə keçdi. Normaldir, azarımızı öldürdük. Əla keçdi. Hava da yaxşı idi. Tutduq o gün var. Qəşəng dincəldik. Əla, qəşəng. Əla. Hamıya qismət olsun, çoxlu balıq tutmaq. Sağ olun, gələn görüşlərə. Hələlik. Allah qoysun. Sağ olun. Sağ olun.